tam sevinə bilmir. Axı biz nə istəyirdik əvvəldə? Ayrı 5-ci qələbəmizin memarını onda dəvət edir. Belə deyək də. 85 kilogramda mübarizə aparacaq boksçular ringə dəvət olunur. Çox rica edirəm. Sona qədər bugün buradayıq. 4-0. Amma yetməz. 5-ci qələbəni istəyirik ya yox. Onlar elə bilirdi ki, ringdə gəzmək asandır. Ringdə gəzmək doğrudan asandır. Amma ringdə dayanmaq lazımdır. Beləliklə, ringə dəvət olun. Venky Mumbai Fighters'ın boksçusu Leanid Charnabayeu. Alkışlarınızla Leanid Charnabayeu. Eğer bir kadar belki o hususi ağır çekili boksçu üzerində qələbə kazandıysa biz gerek bu roundda bu görüşte yaxşı başa vuraq. Beləliklə hamınızı tanıdığı boksçu ringə dəvət olunur. Ramazan Məhəmmədov. Hiss etmək mümkündür. Beləliklə ring hakimi referi René Just Taker. Hesab neçədir? Biz neçə istəyirik? Onda xahiş edirəm, birlikdə qələbə qazanaq. 5-ci görüşdə də Azərbaycan azarkeşli güclü göstərək. Beləliklə 1-ci raundu elan edirik. Beləliklə, ringin mərkəzə dəvət olunur və birinci raundu başlayırıq. Okay, gentlemen, listen to my comments. Especially do not holding. Hold your head, no low blow. Good luck to you. Touch your hands. Thank you.
Seconds out, round number three, üçüncü round. Thank you.
out, round number four. Dördüncü round. Let's go. Let's go. Let's go. Seconds out, round number five. Beşinci round. Son bir şey. Thank you.
Bugün ringde neler olmadı? Güçlü zərbələr, qələbələr, məğlubiyyətlər, qan töküldü və s. və s. Və 4-0'dı biz görə axırıncı görüşün nəticəsi necə olacaq və heç kim içinə getmir, komandalar ringə dəvət olacaq. Biz elan edəcəyik ki, yarın finala kim çıxır və ən əsas rəqibimiz kimdir? Nəticələrimiz hazırdır artıq və alqışlarınız gəlsin hər iki boksçuya. Beləliklə, Ramazan Məhəmmədov yoxsa Leanid Charnabayeu? Sizi alqışlayırsınız, amma nəticəni məndən başqa heç kim bilmir. Elə bilirəm, hamı da var bu vərəqə. Beləliklə, üçüncü raundda, daha doğrusu üçüncü hakim qələbəni rəqibə verib. Birinci hakim 47-46 bizim xeyrimizə. İkinci hakim 48-45, 46-47. Qalib gəldi, Ramazan Məhəmmədov! Beləliklə, komandalar ringə dəvət olunur. Venky, Mumbai Fighters və Baku Fires. Ələni post vurub, mən xahiş edəcəm sizlərdən, alqış gəlsin rəqib komandaya, Hindistana, onların boksçuları İvan İlnitski, Divakar Prasad, Konstantin Singur, Yani Charnabayeu, Jene Balkun, Venky Mumbai Fighters. Bizi əsəbləşdirdilər və gördülər nə olur. Və Baku Fires 5-0. Canına korku sal, yumruklarla apar gergin sorgu.